Salam, hörmətli şagirdlər, sevgili Binokul kanalının izləyiciləri. Bildiyiniz kimi bugün 9-cu siniflər üçün də Dövlət İmtihan Mərkəzi atistat imtihanını keçirmişdir. Yəni 19-6-cı ay 2020-ci ildə. Əlimizə çatan bəzi test tapşırıqlarının izahını sizlə paylaşmaq istəyirəm. Əvvəldə də qeyd eləmək istəyirəm ki, bəzi testlərin ədədlərdə və ya verilənlərdə sualın qoşulu müəyyən yanlışlıqlar ola bilər. Çünki şagirdlər o həyəcanla, imtihandan çıxan bizə necə çatdırıbsa, biz o testləri o şəkildə sizlə paylaşmarız. Yəni, mahiyyət etibarilə elə bir fərq olmayacaq, amma cavablarda müəyyən verilənlərdə yanlışlar ola bilər. Baxaq birinci test tapşırığına. Mən 3 bucaq verilib. A, B, C üç bucağı, M, N də onun orta xətti. Sual qoyulub ki, A, B, C üç bucağının sahəsi 84 kvadrat santimetr olarsa, üç bucaq M, B, N'in sahəsini tapın. Bu, test tapışırıqını oxşarlıqla delmək olar. Amma bunun daha asan üsulu var ki, AC'nin de orta nöqtəsini götürək, bunu Y adlandıraq. Eğer biz bu nöqtələr belə birləşdirsək, bunlar üçü de orta xətti. Üç bucağın orta xətlərini birləşdirdikdə, burada sahələri bərabər 4 dənə üç bucaq alınar. Onda bizdən soruşulan MBN üç bucağının sahəsi, yəni bu üç bucağın sahəsi olacaq bütün üç bucağın sahəsinin 4-də 1-inə. Yəni 84-ü bölürük 4-də, o 1 pay olacaq bizim sualımızın cavabı. Yəni 21 santimetr kvadratı. Göründükmü, heç də çətin test tapşırığı deyil. İkinci sual kvadrat tənliklərə aiddir. X üstəgəl 4-in kvadratı bərabər 25 verilib sizə. Sual qoyulub ki, X1 üstəgəl X2 cəmini tapın. Yəni, köklərin cəmini. Həmiş hazırlıqlarda qeyd edirik ki, dərslərimizdə, izahatlarda. Əgər kvadrat tənlikdə köklərin cəmi, hasili, kvadratları cəmi, kublar fərqi, kublar cəmi sualları qoyulubsa, onda Viet teorimin tətbiq etmək lazımdır. Viet teorimi də çevrilmiş kvadrat tənliyə tətbiq olunur. Bunu düzdür, hər iki tərəfdən ikinci dərəcən kök almaqdan delinmək olar. Bəzi uşaqlar orada çətinlik çəkdiyindən mən əvvəlcə müxtəsər madd üstünə görə cəmin kvadratını açıram. 25-i də əksərinə sola keçirdirəm. X kvadrat üstə gəl 8x, çıxsın 9, bərabərdir 0. X kvadrat üstə gəl 8x, yəni A üstə gəl B'nin kvadratı, yəni cəmin kvadratı müxtəsər maddəsinə görə açdıq. Buradan da köklərin cəmi biyət törünqə əks işarə ikinci ədəm salına bərabər. Onda X1 üstə gəl X2 bizdə nəyə bərabər oldu? Mənfi 8-ə. Bu test tapışırı da çox asan imiş. Əslində, nə 9-lar, nə də 11-lər üçün çətin test tapışırıları gəlmir. Sadəcə olaraq şagirdlərimiz orada həyəcandan müəyyən səhvlərə yol verə bilər. Üçüncü test tapşırığı sual faiz nisbət tənasüb mövzusuna aiddir. Bir ki, 40%-ı ədədin neçə hissəsi olduğunu təmin. Yəni, ədədin 40%-ı bu, həmin ədədin neçə hissəsi demək. Bu, faizin ədədə çevrilməsi məsələsi kimi baxmaq olar. 40%-ı bölürük 100%-ə, bu da bərabər 20-yə ixtisarlı faizlər gedər, 20-yə də ixtisarlı isək 5-də 2 olar. 40% ədədin 5-də 2 hissəsi deməkdir. Növbəti tapışırıqa baxıq. Bərabər yanlı 3 uşaqdan gedir söhbət. Birisi bərabər yan tərəflər bərabər, oturacağı biçik bucaqlar bərabərdir. Oturacağı 18 və perimetri, oturacağı 18 santimetr, perimetrdə 42 santimetr olan üç bucağın yan tərəfini soruşur. Yan tərəfi x-nə işarələsək,
3A'nın perimetri biliriz ki 3 tərəfin uzunluqları cəmidir. Onda 2x üstə gəl 18 bərabər 42 yaza bilərik. 2x bərabər 42 çıxılsın 18 12'den 8, 4, 3'den 1, 2, x de beraberdir 12 santimetre. Bizden hemen şu an yan tarafı soruşulurdu 12 santimetre. Növbəti test kvadrat 3,50 aitti. Mənfi 2x kvadratı üstte gel 8x çıxılsın 1. Bu kvadrat 3,50'nin en büyük kıymetini tapılması tələb olunur. Buna uyğun 11-ci siniflərdə mənə bir test tapşırığı göndərmişdi. Bəzi şagirdlər yazır ki, bu test tapşırığı 9-lara aid deyil və ya 11-lərə aid deyil. Bu bizim səhvimiz deyil, əziz şagirdlər, incimin. Sizlər bizə necə göndərirsə test tapşırığı onlara izahat veririk biz. Deməli, kvadrat 3,50-nin ən böyük və ya ən kiçik qiyməti bilirsiniz ki, parabolun tepe nöqtəsinin ordinatı deməkdir. Parabolun tepe nöqtəsinin koordinatları m, n'dir. N, demək, bizdən n'in tapılması tələb olunur. N bərabərdir. Düzdür 4ac çıxılsın b kvadratı bölünsün 4a. Bunu başqa üsulla da tapmaq olar. 11-lərə düşən test tapışırımda mən onu hər iki üsuluna eləmişəm. Yəni maraqlananlar ona baxa bilər. Sadəcə fərq nədir? Burada mənfi 2'dir, orada 11'lerde müsbət 2x kvadratı. İndi yeni deyirəm, şagirdler bizə yanlış çatdırmış olabilir. Üzürlü hesab ile həm məni, həm də həmin şagirdi. Çünki imtihan həyəcanından olan işlerdi. Bunlar illerdi. Təcrübə bunu göstərir. Yani verilənləri yerine yazdıq. Bərabərdir. Burada müsbət olacaq. 82 mənfi vurğun hasil müsbətdir. Çıxılsın 64. Mənfi 8. O da bərabərdir. Mənfi 56 bölünsün. Mənfi 8. Mənfilər gedər. Cavab müsbət 7. O da ən böyük qiyməti deməli. Müsbət 7'ye bərabər. Növbəti tapşırığımız bərabərsizlər bölməsinə aiddir. Mən 2 kat bərabərsizlik verilib. 5 kiçikdir 2n çıxılsın 1 kiçikdir 14. Yəni 2n çıxılsın 1 böyükdür 5-dən, kiçikdir 14 şərtini ödəyirsə onda n hansı aralığa düşər onu tapaq. 2 kat bərabərsizlik bəzi şagirdlər və ya müəllimlər öyle ayrı-ayrılıqda həlli sonra kəşməsini tapmaq. Ondan sonra fikir verin nə qədər gözəl üsuldur. Hər tərəfə bir əlavə edir. Çünki bizə n-in tapılması tələb olunursa bizdən, əvvəlcə bu mənfi bir yox eləməliyik. Ona görə hər tərəfə bir əlavə eləsək, 6 kiçikdir 2n kiçikdir 15. İndi biz n-i tapmalıyıq. Onun üçün hər tərəfi bərabərsizliyin 2-yə bölürük. Onda n böyükdür 3-dən kiçikdir 7 tam onda 5-dən. Yəni 3 7 tam 15 tərəf. İndi şagird bizə tam dəqiq çatdırmayıb. Ola bilər burada tam qiymətlərin cəmini soruşar. Ən böyük n-in alıbıca ən böyük qiymət var. Ən böyük qiymətini sorsa 7-dir. Ən böyük tam qiyməti dağılır. Ən kiçik tam qiyməti 4. Tam qiymətlərin cəmi məsələn tam hansılardır? 4, 5, 6, 7. Yəni ümumiyyətlə çətin test tapışırıq deyil, bir də orada verilən sualın cavabını da tapmaq çətin olmaz məncə sizin üçün. Növbəti test tapışırıqı kvadrata aiddir. Deməli, sual belə qoyulub, kvadratın diagonalı 4 kökdə 2 olarsa, onun tərəfini tapın. Kvadrat çəkək burada. Kvadratın tərəfi A, onun diagonalı işarə eləsək. Biliriz ki, kvadratın diagonalı onun tərəfi ilə D bərabər A kökdəki münasibətindədir. D bizə verib 4 kökdə 2 bərabər A kökdə 2. Kökdə 2-lər ixtisar gedər. A bərabərdir 4 olar bu test tapşırığının cavabı. Növbəti test dört bucaqlar fəslinə aiddir, romb.
Rom aittir deməli. Yəni rom çəkək. Rom biliriz ki poligram ailəsinə aiddir, amma bütün tərəfləri bərabərdir. Diagonalları qarşılıqlı perpendikulyardır və kəsmə nöqtəsində yarıya bölünür. Və rombun diagonallarından biri D1 bərabər 4, D2 bərabər 4 kökdə 3 olarsa, iti bıcağı tapındır. Rombu adlandıraq A, B, C, D. İti bıcaq deyək ki, məsələn, A bıcağını soruşur bizdən. Biliriz ki, rombun diagonalları bıcaqların tənbələnidir. Bura bir yarısını arpa götürək. Rombun diagonalları da, ümumiyyətlə bütün poligram ailəsinə aid dörd bıcaqlarda, diagonallar kəsmə nöqtəsi yarıyə bölünür. Əgər BD-yə biz 4 desək, onda bura 2 olacaq, burada 2. AC-də 4 kökdə 3 olar, bu 2 kökdə 3, 2 kökdə 3 olar. O nöqtəsində yarıya bölünür. Bu, dedi ki, diagonalları düz bıcaq altında. Onda A, O, B düz bıcaqlı üçbıcaq alınar. Biliriz ki, düz bıcaqlı üçbıcaqda da 8-ci sinifdə keçmişiz ki, düz bıcaqlı üçbıcaqda iti bıcağın tangensi qarşısındakı katetin bitişik katetə nisbətinə bərabər. İkilər ixtisar gedər, bir bölünsün kökdə 3. Və bilməlisiniz ki, tangens bir bölünsə kökdə 3-ü alır 30 dərəcədə. Onda bıcaq, bizdəki diagonalı bıcağını yarıyə bölür rombun. Onda A bıcağı 2 vurulsun 30 dərəcə, yəni 60 dərəcə olan bizim tapşırığın cavabı. Növbəti test tapşırığı üç bıcağa aiddir. Məli, verilir A, B, C üç bıcağı. Tərəfləri 5, 6 və 7 olan bu üç bıcağın kiçik hündürlüyünü soruşur. Bilməliyik ki, kiçik hündürlük böyük tərəfə çəkilən hündürlükdür. İndi bu test tapşırığını belə həll edək. Üç bıcağın sahə düzlüklərindən biri 2-də 1 AH-dır. Və üç tərəf verilibsə, bu bərabər yanlı düz bıcaqlı üç bıcaq deyilsə, onda sahəni Heron düzlüyündən tapmaq məqsədə uyğundur. P vurulsun, P çıxılsın A, P çıxılsın B, P çıxılsın C-dir. Heron düzlüyünü bilirsiniz. Və burada P yarım perimetrdir. Kök altında yazılan yarım perimetrdir. 11, bu deyil 18, onda kök altında yazılacaq 9. 9-dan 5 çıxanda 4, 9-dan 6 çıxanda 3, 9-dan 7 çıxanda 2. Bərabərdir 2-də 1 və H çəkilib deməli uzunluğu 7 olan tərəfə. Buradan da 9-dan 3, 4-dən 2 çıxar, 6 kökdə 6 bərabərdir 2-də 7 H. Buradan da yaza bilərik H bərabər 12 kvadrat kökdə 6 bölünsün 7. Əgər bu ölçülər santimetrləndirsə, cavab deməli irrasional ədəd alındı 7-də 12 kökdə 6. Ola bilər, yenə deyirik, bunu irrasional alındığına görə belə fikirləşirəm ki, şagirdimiz bəlkə ölçülərdə, yəni üçbucağın tərəflərini yanlış demiş olar bizə, amma mahiyyət etibarilə heç nə dəyişməyəcək. Həll qaydası belədir.